Salam aleyküm. İnşallah mən bu dərsdə müxtəlif cinsli qarşılıqların ayrılmasının süzmə metodunu aydınlaşdırmağa çalışacağım. Bu metod maye və bəş maddələrdən əmələ gəlmiş müxtəlif cinsli qarşılıqların ayrılması üsuludur və biz bu metodda süzgəcdən istifadə edəcəyik. Süzgəcdən keçən maddə isə filtrat adlanır. Bunun üçün nə edəcəyik? Məsələn, oduncaq kəpəyi ilə suyun qarışığını götürək. Biz süzgəcdən keçirəndə oduncaq kəpəyi süzgəcdə qalacaq, yəni filtrdə qalacaq. Su isə süzülüb gedəcək. Beləliklə, oduncaq kəpəyi sudan ayrılmış oldu. Burada diqqət eləmək lazımdır ki, maye və bəş maddədən əmələ gələn müxtəlif cinsli qarışıqlardan söhbət gedir. Yəni, bu eyni cinsli qarışıqları bu üsulla ayıra bilmərik. Məsələn, biz şəkər məhlulunu götürək, yəni şəkərin suda qarışığını götürək, tamamilə həll olmuş vəziyyətdə, süzgəc kağızını qoyaq və məhlulu süzək, gözləyəcəyik ki, su gedəcək, şəkər süzgəcə qalacaq, yox, elə bir şey olmayacaq. Bu üsul müxtəlif cinsli qarışığın ayrılması üsuludur. Diqqətinizə görə təşəkkürlər.